Salam, hörmətli dinləyicilər, rəhman və mərhəmətli Allahın adıyla hədis dərsimizə başlayırıq. Bugünkü dərsimizin mövzusu Hicri 2, miladi 8-ci əsrdə yazılmış bəzi hədis əsərləri və onların müəllifləri haqqında olacaqdır. Bildiyiniz kimi Hicri 2-ci əsr hədis ədəbiyyatı tarixinin zəngin bir dövrünü əhatə edir. Bu dövrdə yaşamış bir çox hədis şünaslar müxtəlif adlar altında hədisi şəriflər yazmışlar, hədis kitabları ərsəyə gətirmişlər. Onların içərisində İmam Hüseyn əleyhissalamın oğlu İmam Zeynul Abidin, İmam Malik ibn Ənəs, Maliklik məzhəbinin banisi, Şafiilik məzhəbinin banisi İmam Məhəmməd ibn İdris Əş-Şafi və digərlərini qeyd edə bilərik. Və xatırladım ki, bizim dövrümüzə qədər gəlib çıxmış və hətta dilimizə bir neçə dəfə tərcümə edilmiş müsəlman dünyasında dəfələrlə tərcümə və şərh edilmiş İmam Zeynul Abidin əleyhissalamın məşhur əsərinin adı Səhifətus Səccadiyyədir. Səhifi-i Səccadiyyə qeyd etdiyimiz kimi İmam Zeynul Abidin əleyhissalamın məşhur əsərlərindəndir. Xatırladım ki, qeyd etdiyimiz kimi də İmam Zeynul Abidin İmam Hüseynin oğludur və beləliklə də Peyğəmbər əleyhissalamın nəticəsi hesab edilir. Miladi tarixlə 658 və ya 60-cı ildə doğulub, Kərbəla hadisəsində iştirak edib, lakin ilahi möcüzə təqdir nəticəsində sağ qalır, Şama əsir aparılır, sonradan Mədiniyə qaytarılır və 713 və ya 15-ci miladi ilində Mədiniyədə vəfat edir, şəhid edilir və hal-hazırda da Qəbri Şərifi Mədinədə Bəqi qəbrəstanlığındadır. İmamın yazdığı, daha doğrusu onun adına aid edilən bir çox əsərlər var. O əsərlər içərisində heç şübhəsiz ki, hədis şünaslıqda özünü daha da qabarıq şəkildə göstərən alimlərin daim diqqət mərkəzində saxladıqları Səhifi-i Səccadiyyə əsəridir. Adından da göründüyü kimi Səccad İmam Zeynul Abidinin ləqəbidir və imama aid edilən bu əsər ümumi şəkildə 70-dən artıq duanı əhatə edir. Yəni, o dövrdə imamın yaşadığı dövr, bilirsiniz ki, Əməvilər xilafətinin ilkin dövrləri idi. O dövrdə Əhl-i Beytə qarşı olan bəzi təzyiqlər, onların sıxışdırılması və s. səbəb olurdu ki, Əhl-i Beyt imamları öz elmlərini, öz mariflərini məhdud şəkildə yaya bilirdilər. Yalnız gizli şəkildə yaya bilirlər. Hətta bəzi mənbələrə görə İmam Zeynul Abidin bəzən Məkkəyə gedər, Kəbənin ətrafında oturar, dua edər və yaxud da Mədinədə olduğu zaman Peyğəmbər əleyhissalamın qəbri ətrafında dayanar və öyrədəcəyi şeyləri dualar vasitəsi ilə dinləyicilərinə, tərəfdarlarına, onu dinləyənlərə öyrədərmiş. Və Səhifi Səccadiyyə əsəri də demək olar ki, bax beləcə alimlər tərəfindən, yəni o dövrdə imamdan hədis nəql edənlər tərəfindən nəql edilmiş və nəhayət bir araya toplanmış və kitab halına salınmışdır. Mövzu çox zəngin mövzu olduğuna görə dinləyicilərə də tövsiyəmiz ondan ibarətdir ki, daha geniş məlumat üçün bizim əlimizdə olan və tərəfimizdən yazılan hədis şünaslığın əsasları kitabına müraciət etsinlər. Çünki biz burada Səhifi-i Səccadiyyənin həm sənədlərini, həm mənbələrini, həm də onun əhatə etdiyi mövzuların mahiyyətini geniş şəkildə tədqiq etmiş, ortalığa qoymağa çalışmışıq. Dedik ki, Hicri 2, miladi 8-ci əsrdə yaşamış görkəmli hədis şünaslardan da biri Malik ibni Ənəsdir. O, öz dövründə fiqh və hədis elmləri sahəsində çox görkəmli şəxslərdən olub. Hətta İmam Şafii onun haqqında yazır ki, Malik Allah Taalanın tabiundan sonra
bəndələrinə höccət olaraq göndərdiyi bir insandır. Malik kiçik yaşlarında ikən İslam elmlərini, fiqh, hədis, təfsir və s. öyrənməyə başlamış və artıq gənc yaşlarında ikən görkəmli bir alim kimi tanınmışdır. Bəzi mənbələrin verdiyi məlumata görə İmam Malik 795-ci miladi ilində Mədinə şəhərində vəfat etmişdir. İmam Malikin yazıb ərsəyə gətirdiyi ən məşhur əsəri isə Əl-Müvətta əsəridir. Xatırladım ki, əsərin tərcüməsi hamı üçün anlaşılan mənasını, hamı üçün başa düşülən mənasını bildirir. İmam Malik bu əsərini 10 min hədisdən toplamışdır, lakin sonralar həmin əsəri, yəni Müvətta əsərini redaktə etmiş, ixtisar etmiş və nəhayət orada 1720 hədis saxlamışdır. Və bu günlərdə əlimizdə olan Müvətta əsərində və xatırladım ki, əsər müsəlman dünyasında dəfələrlə çap edilmiş, Türkiyədə də çap edilmiş və türk dilinə tərcümə olunmuşdur. Burada mövzu sırf fiqhi hədisləri əhatə edir. Biz ötən dərslərimizdə qeyd etdik ki, hədis ədəbiyyatının müxtəlif növləri var. Sünən, cami, müsünəd, müsənnəf və s. Müvətta əsəri yeni bir addadır. Lakin mühtəvası baxımından onun içərisindəki belə deyək, hədisləri təhlil etdiyimiz zaman bunun şahidi oluruq ki, Müvətta əsəri fiqhi hədis əsərləri növünə daxildir. Yəni, Sünən adlı əsərlər qrupuna daxil olan bir əsərdir. Və xatırladım ki, İmam Malikin bu əsəri həmin maliklik məzhəbinə məxsus olan alimlər tərəfindən və həm də digər bəzi alimlər tərəfindən Şah Vəliyullah Dehləvi, Cəlaləddin Suyutudu və s. bu alimlər tərəfindən Kutubu sittə sıralarına daxil edilmiş əsərlərdəndir. Çünki bəzi alimlərə görə İmam Malikin bu əsəri İbn Macənin Sünən əsərindən daha mötəbər, daha səhih olduğuna görə Müvətta əsəri onun yerinə qoyulmalıdır. O cümlədən də Müvətta əsəri müsəlman dünyasında həmişə mötəbər, etibarlı bir mənbə kimi alimlərin diqqət mərkəzində olmuş və alimlər buradakı hədisləri növlərə ayırmış, hədislərə geniş şərhlər yazmışlar. Hətta Müvəttanın ən məşhur şərhçilərindən olan böyük alim Zürqani Müvətta əsərindəki hədisləri belə sıralayır. 600 hədis müsünətdir, 222-si mürsəldir, 613-ü məvquftur, 285 hədis isə məqtu hədislər qrupuna məxsusdur. Qeyd etdiyimiz kimi Müvətta əsərini alimlər şərh ediblər, onun ən məşhur şərhlərindən Cəlaləddin Suyutunun Tənvirul Həvaliq əsərini, Zürqaninin Şərhü Müvətta əsərini, Əbülvəlid Əl-Malikinin isə Əl-Münqəta əsərlərini qeyd edə bilərik. Və bütün bunların hamısı onu göstərir ki, həqiqətən də Müvətta əsəri müsəlman dünyasında məşhur əsərlər qrupuna məxsusdur. Bundan başqa Məhəmməd ibn İdris Əş-Şafii, İmam Şafiinin hədis şünaslığa aid bir çox əsərləri var. Bildiyiniz kimi İmam Məhəmməd İdris Əş-Şafii 766 və ya 68-ci ildə doğulub, 820-ci miladi ilində vəfat edib. O da kiçik yaşlarında ikən İslam ilahiyyətini mükəmməl şəkildə öyrənmiş, Quran və sünnəyə öz dövründə bələd olan ən məşhur alimlərdən biri kimi özünü yetişdirmişdir. İmam Malikin onlarla əsəri var, Risalə adlı əsəri var, Müsnəd adlı əsəri var, Əl-Um adında əsəri var, Əhkamul Qurana aid əsəri var, Kitab-ı Sünən adlı əsəri var və s. Onun yazdığı bu əsərlər içərisində Ər-Risalə və Əl-Um əsərinin xüsusi yeri var. Xatırladım ki, bu əsərlər daha çox metodoloji, hədis və fiqhin metodoloji problemlərini özündə əks etdirir və İmam Şafii bu əsərində qeyd edilmiş problemləri geniş şəkildə
qələmə almış geniş şəkildə öz rəylərini bu əsərlərində irəli sürmüşdür. Bundan başqa miladi 8-ci əsrdə ərsəyə gətirilmiş hədis əsərləri içərisində Əbdürrəzzaq ibn Həmmam Əs-Sənaninin Əl-Müsənnəf əsərini də qeyd edə bilərik. Əbdürrəzzaq Əs-Sənani 744-cü ildə doğulmuş, 826-cı ildə isə vəfat etmişdir. O da dövrünün bir çox görkəmli alimlərindən dərs almış, onun özündən isə bir çox hədisşünaslar, hədislər rəvayət etmiş. Onu ilm aləmində, hədis tarixində elmin xəzinəsi ləqəbi ilə tanımışlar. Onun əsəri Əl-Müsənnəf adlanır. Adından da gördüyünüz kimi əsər fiqhi mövzuları əhatə edən hədislər qrupuna şamildir. Əsərdə 21.033 hədis vardır. Və əsər dövrümüzə qədər gəlib çatmış və əsər çap edilmişdir. Bundan başqa da əlbəttə ki, Hicri 2-ci əsrə aid olan bir çox əsərlər vardır ki, onların hamısının təəssüflər olsun ki, vaxtın məhdudiyyətindən burada sıralamaq, sadalamaq mümkün deyil və bizə verilmiş vaxt çərçivəsində mənə elə gəlir ki, biz mövzunu əhatə edə bildik. Diqqətinizə görə təşəkkür edirəm, çox sağ olun.